Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu yenə də efirdəyəm. Değerli vətənlərim, Adil Əliyev bilirsiniz ki, şəhid analarından görüş keçiribdi. Aya, Məhərrəmin qardaşı, Məhərrəm, zəhər verim, zəhərrəm. Aya, Məhərrəmin qardaşı, sən, şəhid anası qədri bilənsən mi? Sən şəhid qədri bilənsən mi Adil Əliyev? Adil Əliyev, sən şəhid qədri bilənsən mi Adil Əliyev? İndi mən səni bu dəqiqə sənin işığını, çırağını söndürəcəm Adil Əliyev. Sən şəhid qədri bilənsən mi? Gedib rayona yeni bir elə bil ki müdafiə mövqeyi cizib sən özü ki bizim baba Adil Əliyev, Lexuslara bax, axranalara bax, sən şəhid qədri bilənsən mi? İndi Qabil sənin çırağını söndürəcək. Bilmirdin ki, haçansa səni Mehriban Əliyeva, İlham Əliyev, haçansa səni qandon kimi istifadə eləyəcək. Hani bizim üstümüzə döydürməyə adam göndərirdin, ha? İlham Əliyevin piyanlığından istifadə eləmsən, İlham Əliyevdən tabru almışsan, ha? Bizim üstümüzə döyməyə adam göndərir. Bilmirdin sən qandon kimi istifadə edib, indi bizim önümüzə atacaqlar. Əzəmətələrim, hakimiyyətdən ən yüksək mövqeylərdən aldığım məlumata görə, çeriz-çeriz ötürülən məlumata görə Adil Əliyevin qələmi sınıbdır. Sökə-sökə gedəcəyəm. Adil Əliyev o vəzifədən getməyincə, həbs edilməyincə sökə-sökə gedəcəyəm. Mənim qabağımda dağ dayanılmaz. Çünki arxamda xalq var. Çünki haqqın yanındayam. Dəyərli vətənlərim, indi sizə qapaq rəsmində gördüyünüz şəhid qızlarının bakirəliyinin Adil Əliyev tərəfindən pozulmasını mən isbat eləyəcəyəm. Mən burada sübut eləyəcəyəm. Ay qardaş, yalan deyirəmsə versinlər məni məhkəməyə. Versinlər məni məhkəməyə yalan deyirəmsə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, məni yalan çıxardanmaz da. Çünki hələ Adil Əliyevə keçməmişdən qabaq o İqbal Ağazadə var, Ümid Partiyasının rəhbəri. O bilirsinizmi niyə prezident seçkilərində xod getmədi? Ha? Ona çünki şəhid qızından intim əlaqəsini göndərdilər özünə, intim əlaqəsini. Dedilər ki, sən çərçivədən qırağa çıxsan, bu video yayımlanacaq və bütün troll şəbəkəsinin başında duranlar bütün adamlara göndərdilər o kaseti. Ona görə İqbal Ağazadə heç vaxtı deyiləndən qırağa çıxmadı. Heç vaxtı o həqiqi mübarizə aparan olmayıb, hakimiyyətin bir maşası olub və olacaq. Çünki onun intim görüntüləri var. O intim görüntülər mənim əlimə qədər bu yaxın günlərdə gəlib çatmalıdır. Əzizən vətənlərim, dəyərli soydaşlarım, düz ola biraz götbaş atacaq, Qabilə demişdiniz, belə eləyin, elədim bəni, görüntülərimi göndərirsiniz məsələsi var. Gələmədən keçək uzatmayaq məsələn. Adil Əliyev, şəhid alanlarından gedib poza verir. Adil Əliyev, gəlin indi Adil Əliyevdən danışaq. Adil Əliyev şəhid analarından poza verir, amma sizə faktlar deyirəm mən. Fakt deyirəm mən sizə. Mənə hakimiyyət yuxardan sırazı, qələmi qırılmış Adil Əliyev götünə başına yaxır. Özünə müdafiə xətti seçibdir, şəhid analarına sığınır. Bax gör, dedilər, bu məlumatları paylaş, dedilər, şəhidin Bakirə qızlarını yatağından keçirən, Bakirəlini pozan bu Adil Əliyev Məhərrəmin qardaşı deyilmi? Gəlin bax, şəhid qızının Bakirəlini pozan Adil Əliyev, birinci, Tamilla Qulami deyilən qız var, göstərəcəm sizə. Ərləri yoxdur, ərləri arvatları uşaqları olsaydı mən onu bəlkə də yayımlamazdım. Soruşdum, ərləri yoxdur, dedim onda yayımlamaq olar. Birinci, keçək Tamilla Qulami'dən. Tamilla Qulami'dən danışıram sizə. Kimdir o? Kimdir o? Tamilla Qulami budur. Ümid Partiyasının, deyək ki, Ümid Partiyasında olan İqbal Ağazadənin katibəsi. Katibəsi. Baxın, bu qızdır Tamilla Qulami.
Tamilla Gulami'nin bakirəliyini necə pozdu Adil Əliyev? 6 il bundan qabaq, təxminən, bu Tamilla Gulami'nin 19 yaşı var idi. 6 il bundan qabaq, bunu zorlayıb. Birinci atası, birinci Qarabağ şəhididir. Tamilla Gulami, şəhid qızıdır. 6 il bundan qabaq, 19 yaşı var idi. Bakirəliyi pozulubdu Adil Əliyev tərəfindən. Deməli, Bakirəliyi Adil Əliyevlə tərəfindən pozulan deməli, Tamilla Gulamiyə Nərimanov metrosunun yaxınlığında 5-in 7-yə mağaza bağışlayıb Adil Əliyev. Və həmin mağaza indi paltar dükkanıdır. Hal-hazırda Tamilla özü işlətmir, özü Ümid Partiyasında katibədir. Hal-hazırda özü işlətmir və həmən mağaza, əzəm vətənlərim, həmən mağaza arendaya verilib. Arenda pulu yeyir Tamilla Gulami şəhid qızı. Çünki deməli, hal-hazırda İqbal Ağazadə ilə pasteldə yatır Tamilla Gulami. Dəqiq deyirəm sizə. Namusum, şərəfim üzərinə and içirəm ki, mən yalan söz demərəm. Dəqiq. Hal-hazırda İqbal Ağazədə qayırır onu. Deyəli, Bakirəliyini pozubdu, yoldan çıxardıbdı Adil Əliyev. Yoldan çıxardı. Bir müddətdə, bir neçə aylar, illərdə ondan cinsi əlaqədə olubdu. Deməli, bunlardır mı şəhid qədri bilən? Adil Əliyevdir mi şəhid qədri bilən? Necə tanış olublar orasında deyirəm sizə. Nərimanovda Adil Əliyev seçiciləri ilə görüşən zaman bu qızı görübdü. Və şəhid qızı olaraq da tanış olandan sonra cəmaata təqdim edibdi. Seçki kampaniyasından sonra bu qızı yatağa salıb Bakirəliyini pozubdu. Əzəm vətənlərim, ikinci zorladığı, daha doğrusu ikinci yatağa salıb Bakirəliyini pozduğu qızı göstərirəm sizə. Füzuli şəhidinin qızıdır. Nərmin Şaban qızı. Nərmin Şaban qızı, Füzuli şəhidinin qızı, 1-ci Qarabağ şəhidinin qızı. Onu zor, onunla cins əlaqəyə girəndən sonra ona Binəqədidə ev bağışlayıbdı. Və o biri qıza verməsə də bu qıza hər ay pul da verir. Və həmən qızı Nərmin Şaban qızını şəkilində göstərirəm. Hal-hazırda Adil Əliyevin sağ əli xəyal qayırır. Şəhid oğluyam deyir. Xəyal qayırır. Bax bu qızı Nərmin Şaban qızını hal-hazırda xəyal qayırır. Hal-hazırda xəyal qayırır və Adil Əliyev hər ay buna maaş bağlayıbdır. Xəyal deyir şəhid oğluyam. Amma xəyalın atası maraqlana bilərsiniz ki, 1-ci Qarabağ döyüşlərindən 5 il sonra xəstəlikdən dünyasını dəyişib. Amma özünü şəhid oğlu kimi tanıtdırır. Xəyaldan istifadə edir Adil Əliyev, başına da bir neçə şəhid ailəsi güyə qazi yığaraq, Adil Əliyevin haranı söhtürmək, dağıtdırmaq olsa, xəyalın başçılığı altında olan, saxta şəhid oğlu kimi olan, özünü göstərən xəyalın başçılığı altında olan şəhid qazi qrupun həyatsızlığından istifadə edir. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. İndi isə bu qızı Nərmin Şaban qızını xəyal qayırır. Füzuli şəhidinin şəhid Şabanın qızıdır. Əzəm vətən, ağzımızın içindən yeməkləri yiyirlər. Baxın, bunlar ailə qura bilərdi. Bu şəhid qızları ailə qura bilərdi. Bu şəhid qızları Mübariz İbrahimovlar doğa bilərdi. Amma başqa çarə buraxmayıb, yatağına salıb Bakirəliyini əlindən alan Adil Əliyev, sən mənim əlimdən canını qutara bilərsən. Gedib şəhidlərin, müdafiə xətti seçmişən şəhidlərin analarını qucaqlayırsan, nə bilim, neyniyirsən, ağarırsan, hansı ki, güyə sən şəhid qədri bilən uğraşsan. Şəhid qədri bilən uğraş şəhid qızını zorlayar mı? Ha? Dəyərli həmvətənlərim, ona görə bax, hamı bəzi bu yaxın vaxtlara kim deyirsə, İqbal Ağazadə belə elə, İqbal, İqbal, indi İqbal qayırır.
İqbalın neçə dənə qızlarla seksi var, bilirsinizmi? Hakimiyyətin əlində, DTX-ın əlində. Bilirsinizmi? Deyirlər, adımını sağa sola atamazsan. Bircə dənə artıq kəlmə deysən, yayınlayarıq, bizə xidmət eləməlisən. Ona görə Azərbaycandakı partiyalara o qədər etibar yoxdur. Sizin üçün Qabil canını fəda eləyən adamdır. Liderin arvadını da zorlayarlar, qızını da, uşağını da, oğlunu da, nəslini də zorlayarlar. Lider itirəcəyini yox, qazanacağını düşünməlidir. Onun qazandığı xalqın sevgisidir. Tarixə adını hansısa bir gözəl hərflərlə yazdırmaqdır. Lider belədir. Ona görə dəyərlən vətənlərim, dəyərli soydaşlarım, baxın, Azərbaycana, partiyalara. Görürsünüzmü nələr baş verir? İqbal Ağazadə, Qarabağlılar, partiya, rəhbəri. Görürsünüzmü? O seçkidən qabaq atıblar, seksin özünə deyiblər, Allah bax gör nətər yalıyırsan. Bir dənə sən bir balaca orada qəhrəmanlıq eləmək istəyərsən, artıq əsit danışarsan, seksin hər yerə yayımlanar. İqbal da deyib, oldu baş üstə. Baxın, Adil Əliyevin Bakirə şəhid qızlarını, Bakirəliyini pozmağına baxın. And olsun Allaha ki, birbaşa bu məlumat yuxarıdan gəlir. Adilin qələmi qırılıbdır. Adil sına-sına gedəcək. Sabah Adildən nə danışacağım bilirsin. Ay, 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 ay. Hər gün danışacağım. Adil Əliyev vəzifədən getməlidir. Türməyə salınmalıdır qardaşlar. Qutardı getdi. Vəzifəyə salınmalıdır. Bu mən elə bir demirəm. Birbaşa mehriban adamları, ilhamlı adamları göndərir. Get dava onlarla deyir. Mən hayfımı çıxıram səndən. Vaxt var isə qandon kimi istifadə eləyəndə Adil Əliyev. Sən idin o mafiyozlarla mənim üstümə, Mirzəlinin üstünə, Erşad bəyin üstünə killerlər göndərən, Orxan bəyin üstünə killerlər. Sən idin şərəfsiz. İndi qandon kimi istifadə elədilər mi? Önümüzə atdılar mı? Bax, belə səni tikə-tikə gedəcəm. Görəcəksən Adil Əliyev. Adil Əliyev, gel poza vermə ha. Nə addım atsan sənin qələmin qırılıb. Səni atdılar bizim önümüzə. Necə ki İlham Əliyev bugün sən ən əziz adamlarını bax səni kimi sürtüləri önümüzə atır. Sabah İlham Əliyev, Mehriban Əliyeva hamınızı bizim önümüzə atacaq. Və əlbəttə ki hər bir yaxşı işin yaxşı da cavabı olur. Narahat olmayın. Yaxşı işin yaxşı da cavabı olur. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, dayanmadan bəyənin və paylaşın. Ay nə durursunuz? Dayanmadan bəyənin. Paylaşın, dayanmadan yayım eləyim də, bəyənməni 1200-ə çatdırın, yayım eləyim də, dayanmadan. Xəbər bu, ey, nələr var, nələr. Sizdən hərəkət, məndən bərəkət. Və salam, sağ olun, salamat qalın.